Biden administrasiyası Amerika Birleşmiş Ştatları şirkətlərinin Çində qabaqcıl texnologiya sənayelərinə investisiyalarını məhdudlaşdıran sərəncam imzalayıb. Sənəddə Çin Xalq Respublikası narahatlıq doğuran ölkə kimi müəyyən edilib. Bu barədə Birleşmiş Ştatlar Maliyyə Nazirliyinin yaydığı məlumatda deyilir. Məhdudiyyətlər ilk növbədə yarım keçiricilər və mikroelektronika, kvant informasiya texnologiyaları və süni intellekt sektorlarına aiddir. Çin Xarici İşlər Nazirliyinin sözcüsü bu addımı qətiyyətlə pisləyib. Onun sözlərinə görə Çinin legitim hüquq və maraqlarını təhlükə altına qoyan istənilən hərəkətə qəti cavab veriləcək.